Salam əziz və hörmətli dostlar, hər vaxtınız xeyir. 2021-ci ildə sizi xoş gördük. Çox təəssüf ki, ayın 30-undan məni Facebook 3 günlüyə olaraq kapatmışdı. Yəni doğrudan da mən çalıştım ki, Facebook-da əlaqə saxlayım, telefon nömrələri axtardım, amma tapa bilmədim. Və ə, dedilər ki, güya siz, nəysə yəni belə yaxşı fikir söyləməyimsiniz ona görə sizin Facebookunuz bəncə 24 saat müddətinə qapatmışdılar, indi də 3 saat, 3 gün müddətinə. Amma sonra baxdım ki, orada 2 2 dəfə nə üçün qapadıblar, şikayət olunub, onu göstərtdilər. Məsəl üçün yazıçılarsa, Azərbaycanlılar Moskvada mitinq eləmişdilər. Mən də onu paylaşmışdım. Burada qeyriadi bir şey yoxdur. Bütün xəbərlərdə olan bütün televiziya, radio hər yer bu vaxtda məlumat veribdi. Həmin xəbəri mən paylaşmışdım. Facebook 2 dəfədən bunu bəhanə edib mənim səhifəmi bağlamışdı. 2 dəfədə səbəbini açıqlamır ki, nəyə görə. Çünki sosial media insanlar öz fikirlərini deməlidirlər. Hətta inkişaf edilmiş dünyanın ən inkişaf elmiş ölkəsi Amerika da insanlar istədiyi sözləri deyə bilirlər. Əgər nifrətlərini də yaza bilirlər, ondan sonra sevdiklərini də deyə bilirlər. Yəni sadəcə olaraq mənə elə gəlir ki, mən belə düşünürəm ki, ə, Facebook-da demək ə, bizim ə, bədnam qonşularımız, demək bizim çıxışlara qulaq asırlar və ondan sonra bizim adlarımızı götürürlər və onlar öz aralarında paylaşırlar. Onlar müəyyən bir müddətdən sonra bizə baxırlar ki, görsünlər biz bir şey paylaşırıq ya paylaşmırıq. Paylaşmırsa bir-birinə xəbər verirlər, report edirlər və Bundan da biz eləyə qoymurlar ki, biz eşidə yayaq. Mən bunu belə başa düşürəm. Məne elə gəlir ki, biz də ə, bu variantdan istifadə etməliyik. Əgər də oradan da bizim ölkənin əleyhinə hər hansı bir təbliğat gedərsə, ə, mütləq ə, biz də öz reaksiyamızı bildirməliyik. Əlbəttə ki, burada nifrət deyil. Mən hər bir ölkə, hər bir ölkə, hətta Facebookun yaradıcısı olan ə mard da öz ölkəsini sevir, öz ölkəsinə qarşı bir başqa bir ölkə ona nifrətlə yanaşarsa, o öz reaksiyasını bildirir. Yəni burada bir qeyri-adi bir şey yoxdur. Ə bu günləri mənim əsas məqsədim budur, bu gün sizdən. Ona görə də mən 3 gün ə, demək ə, heç bir şərhə, yazılanlara şərh yaza bilmədim və bu günlərdə də bizim ə, demək ə bir çox təbriklər göndərdilər dostlar, düzdür bu. Biz heç birimiz bayram keçirmirik. Şəhidlərimizlə bağlı amma yəni yeni ildir. Bu yeni ildə insanlar bir-birinə xoş ovqat arzulayırlar. Mənim bu çıxışımın əsas məqsədi bir şeydi. Bilirsiniz ki, məsəl üçün mənim ən yaxın rəfiqəmin həyat yoldaşı dünyasını dəyişib, Allah rəhmət eləsin. Əli Heydər O o zaman demək ki, Azərbaycanı qarış-qarış gəzirdi. Azərbaycanın memarlıq abidələrini tapırdı, çəkirdi, hamısını, yəni onların tarixini tapırdı. Hələ amma son vaxtlar işğaldan azad olunmuş ərazilərimizdə demək olar ki, bütün memarlıq abidələri məhv olunubdu. Bütün memarlıq abidələri məhv olunubdu. Hətta bu günlərdə mən ə, dünən idi. Bir dənə Facebook-da bir paylaşım eləmişdilər. 7-də Qocavənd rayonundan bir nəfər jurnalist getmişdi, bir evə girmişdi. Deyirdiki, bu kimin evi də, o evdən çəkiliş aparırdı. Və o evdə bir e, Zina adında bir erməni qadının sənədini aldı əlinə baxdı. Sənədin birində e, Zina, demə erməni qızı, digər sənədində o Abbasova gedirdi. E, yəni mən e, nə deyirəm, əgər bizim işğaldan e, azad olunmuş ərazilərimizdə e, ələ keçirilən hər bir ə material. Yəni fərqlərdir. Necə yəni fərqlərdir? Yəni Azərbaycan hökuməti rəsmi Azərbaycanda yaşayan məsəl üçün ermənlərin yenidən qayıdıb orada normal yaşama yaşamasına izin verir. Hə. Çox təəssüf ki, Ermənistan da də bir dənə olsun Azərbaycanı yaşamır, amma Azərbaycan hakimiyyəti humanisti elib, deyir ki, ermənlər gəlib bu ölkədə yaşaya bilərlər amma yaddınızsa bu yaxınlarda bir ə, qadın tutmuşdular əsir. Ana əsir götürmüşdülər. O qadın özünü sadəcə bir satıcı kimi qələmə vermişdi, amma sonra da məlum oldu ki, o qadın satı, satıcı deyil, hərbçidir. Gəldi bu Azərbaycan da yaxşı onu yedizdirdilər, çizdirdilər və sonra da geri qaytardılar. Yəni mən demək istirdim ki, ə, ola bilər ki, orada təxribatçı insanlar da gəlsinlər. Ə biliyirsiz də o qadının məsələn çox asanlıqla sosial mediadan tapdıq ki, kim olub, keçmişi kim olubdu. Amma ondan da belə Azərbaycan, ona Azərbaycan hakimiyyəti, Azərbaycan xalqına dəymədi, onu geri öz ölkəsinə qaytardı. Ola bilər ki, bunun altından siz öz şərhlərinizi deyə yazacaqsınız. Amma mənim əsas məqsədim sizə fikirlərimi çatdırmaqdır. Gəlib yəni, o günləri işğaldan azad olunmuş ərazilərimizdə gördüyünüz hər bir fakt, hər bir yazı, hər bir qəzet materialı atmayın, cırmayın, dağıtmayın. Bu latmamız bir tarixdir. Ola bilər ki, gələcəkdə bir muzey yaradılsın və bu sənədlər hamısı o muzeyə təhfil verilsin. Ola bilər bəki də deyərsiz ki, bu bizim nəyimizə lazımdır, düşmənin? Yox. Elə şeylər var ki, onlar tarix olaraq qalmalıdır. Eyni zamanda mən Məsəl üçün bizim bəzi yerlərdə ə, bulaqlarımız qalıbdır. Və ya otdakı, tutaq ki, mənim yaşadığım, doğulduğum Füzuli rayonunun mərkəzində ə, demək bir qədimi bina var idi. O binanın yalnız girəcək sütunları qalıbdır. Və o yeganə sütundur ki, demək ə, Azərbaycan bayrağı o binanın üzərinə asılıb. Əlbəttə ki, bu günləri Ağdamın, Füzulinin və işğaldan azad olmuş bir çox ərazilərin şəhər salması, gələcəkdə orada böyük binalar tikmək, nə bilim, şəhəri avadlaşdırmaq, yəni mən öz fikrimi ona bildirmək istəyirəm ki, biz 30 ildə insanlar nə istəyiblər? Niyə öz vətənlərinə, öz torpaqlarına qayıtmaq istəyiblər? Ona görə ki, o getdiyi cığırlarla bir də getsinlər. Ona görə ki, o gözsünü bir də görsünlər. Ona görə ki o əvvəlki həyətinə qayıtsınlar, yəni o həyətdə bir ağac qalıbsa da, baxın neçə ildən sonra Cəbraldan körpə çıxan bir əskərimiz qayıdıb həyətlərindəki bir nağar ağacı ilə bütün ümidləri, bütün uşaqlığı qaytdı onun. Elə deyimmi? Əlbəttə ki, ola bilər ki, gələcəkdə bu tikiləcək bu yolla bağlı, ə, yəni Füzuli Şuşa yolu ilə bağlı, orada eyni zamanda da Türkiyə, İran Ə, gəlib məsəl üçün Qarabağ'a getmələri ilə bağlı ora daha bir az modern bir şəhər tipli eliya bilərlər. Şəhərin məsəl üçün mərkəzi küçəsini götürüb o küçədən ə, məsəl üçün o şəhəri abadlaşdıra bilərlər. Amma ə, insanların hansının ki özünü həyat yanı sahəsi var, evi var, onlar qayıdıb həmin yerdə yaşamalıdılar. Həmin yerdə yaşamalıdılar. Çünki onları ora bağlayan budur. Əgər biz hər yeri götürəcək 8 mərtəbəli, 12 mərtəbəli, 17 mərtəbəli binalar tikəcəyi, hamını qudqudu evlərinə yığacağıqsa, onda cəmiyyət ağ da məfuzullə şia onusura xoca bəndə niyə getməlidir ki, elə otursunlar Bakıda həmin evdə də elə oturublar. İnsanlar yəni öz illərdir onlar 30 ildə o həyətinin, o bacasının, o yolunun, o qonşusunun dəyərini bildi. İndi qayıdıb onu o yerləri yenidən görmək istir bilmirəm fikrim çatdı ya yox. Yəni ola bilər ki, şəhərin müəyyən bir hissəsində gözəl bir binalar tiksinlər, gözəl bir, e, məsəl üçün, e, e, şəhər salsınlar, amma şəhərin biraz kənarlarındakı hansı ki, insanlar əvvəllər necə yaşamışdılarsa, onların ərazilərini versinlər onlara. Əgər dövlət hər bir vətəndaşının ailə üzvünə, tutaq ki, 10 min manat pul ayırsa, Dövlət desinki, bu mənim 10 min hər ailə başına mənim ayırdığım puldur. Elə deyilmi? İstəyirsiniz bu evinizi daha yaxşı düzəldəsiniz, üstünü də özünüz düzəldib, məsəl üçün bu evi tikə bilərsiniz özünüz, bərpa eləyə bilərsiniz və yaxud da dövlət başlayıb tikə bilər. Onlar əlavə eləyərlərsə, istəyərlərsə, o dövlətin qoyduğu pulun üstünə əlavə pul qoyarlar, deyərlər, bunu biraz mənim üçün daha yaxşıdır. Yəni bu cür. Eyni zamanda da məsəl üçün mən deyərdim ki, ə bu günləri bilirsiniz ki, Şuşanın azad olunmasında mən belə bir təklif elədim. Bilmirəm bu təklifim necədir amma bir arzudur. Şuşanın azad olunmasında bilirsiniz ki, 400-ə qədər xüsusi təyinatlı bizim oğullarımız getdilər Şuşaya və o döyüşdə şəhid olan da oldu, qəzə olan da oldu və bu günləri sağ-salamat Şuşadan geri qayıdan bizim fatihlərimiz var. Mən çox istəyərdim ki, Şuşada məsəl üçün 2 dənə, 3 dənə Tutaq ki, 10 mərtəbəli, bilmirəm, 5 mərtəbəli, nə qədər nə, bilmirəm, hər binada nə qədər ailə yaşaya bilər. Demək, o ora orada bir binalar tikməlidilər və bu fədakələrin hamısına orada ev verməlidilər. Onlar hamısı elə bir bir məhəllədə necə ki, bir getdilər, şşanı aldılar, eləcə də bir məhəllədə, bir binada yaşasınlar. İstər sağ qalanlar, istər qazilər, istər də şəhidlər. Stellar orada yaşayırlar da, yaşamazlar da, amma istədikləri vaxtda Şuşa-ya gedəndə onlar gedib həmin o binada, o onların öz evləri olar orada, öz məkanları olar. Çünki onların Şuşa'nın alınmasında onların göstərdiyi xidmət də ordan da çox təqdirə layiqdir. Təbii ki, siz deyəcəksiniz ki, Şuşa'da da əvvəl bizim döyüşənlərimiz olubdur. Əlbəttə ki, mən hər bir qazımızın haqqının özünə qayıtmasının tərəfdarıyam. İstər Birinci Qarabağ müharibəsində, ikinci Qarabağ müharibəsində fərqi yoxdur. Amma Şuşanın məscud bu dəfə alınmasında birbaşa da o 400 xüsusi təyinatlarımızın ə, xidməti əvəzsizdir. Yəni, yəni bunu danmaq olmaz. Bu bir tarixdir yaşandı və bu tarixi yaşatmaq üçün mən düşünürəm ki, gələcəkdə həmin bu Fətəh oğlanlara dünyasını dəyişənlər varsa da, onların övladları var, onların valideynləri var. Məsəl üçün bir otaqda olsa, 2 otaqda olsa, Şuşada məs həmin binada onun da ailəsinə hamsının da üstündə yazılsın ki, Şuşa fədai, məsəl üçün adını, familiyasını, məsəl üçün baş leytenant, ondan sonra kapitan, mayor, sıra və əsgər, məsəl üçün Həkim, tutaq ki, kimlər orada iştirak ediliblər də, hamsının adları ilə yazsınlar onların qapısının ağzından vursunlar. Yəni Şuşaya gələn hər bir insan da Şuşada məsəl üçün istəyələr ki, Şuşanın fəthlərini görələr. Elə məsəl üçün gedib orada ziyarət eləyə bilərlər onları. Hamsını bir yerdə görə bilərlər. Bu mənim təklifimdir. Eyni zamanda mənim bir ayrı fikrim də odur ki, bu günləri Azərbaycanda hər bir bilirsiniz, tariximiz məhv olub da. Hər bir xırda bir şey. Məsələn ki, mən Füzuldəki o binanı misal gətirdim ya, o bayraq astıqları bina. Nəsəcə ola bilər ki, gələcəkdə məsələn onun ətrafında bir xeyli ərazini belə bir hasara alsınlar və o bina ilk füzulinin bayraq taxıldığı yeganə bir sütun olduğu kimi onu gələcək nəsillərə saxlasınlar ki, yəni yeganə bina bu idi. Bu tarixi yaşatmaq, bu vəziyyəti göstərmək üçün bunu gərək etmək lazımdır. Eyni zamanda və vaxt bizim ə, ə mən bu günləri danışırdım. Ə, bizim ziyalılarımızdan bir Tayir bəylə danışırdım. Deyirdim ki, ə, mən ə, illər öncə bir dənə televiziyada bir sənədli filmə baxmışdım. Dedilər ki, Nizamin Füzulinin o Füzuli bağındakı heykəli ki var. O heykəlin indi bilmirəm nə dərəcədə doğrudur. Çünki mən bunu televiziyada öz gözümla görüb qulağımla eşitmişdim. Dedilər ki, onu Azərbaycanın da çox bir məşhur fotoqraf Hansı ki o fotoqraf onda o qədər böyük sənədlər, yəni onun çəkdiyi insanlar ki, hansı ki onlar bizim tariximiz idilər. O, o adam o yaşlı bir insan imiş, çox onda ə, fotoğraflar var imiş. Və o bir gün küçədə gedəndə bir nurani bir qoca görür və o qocanın ə, duruşunu çəkir. Sonra zaman gəlir ki, Məhəmməd Füzulinin heykelini qoymaq istəyəndə Məhəmməd Füzulinin necə yaradılmaq lazımdı deyəndə məhz o deyir ki, məndə belə bir şəkil var, mən istəyirəm bunu sizə təqdim edim, baxın görün. Yəni bir neçə şəkilin içindən onun çəkdiği şəkli götürürlər və ondan Məhəmməd Füzulinin abidəsini yaradırlar. Və o adam öləndən sonra eşitdim ki, onun ailə üzvləri, "Aşa ata öldü, bu sənət kimə lazımdı?" deyib bütün onun o çəkdiği fotoqrafların hamısını atmışdılar, getmişdi. Amma bax bu bir tarix idi. Bu elə bir tarix idi ki, bunu e, yəni o tarixdə kimlər yox idi? Bəlkə Azərbaycanın ən məşhur siyasətçiləri, bəlkə də o vaxtın Azərbaycanın ən məşhur generalları, ən məşhur e, necə deyərim, alimləri, ən məşhur e, e, yəni memarları, kim bilir kimlər yox idi onun o fotoğraflarında, o qədim fotoğrafında kimləri çəkmişdi. Bu günləri vaxtin analarımızın toxuduğu xalça da, vaxtinla bizim nənələrimizdən qalmış, bu günə qədər qalmış qabqaşıqlarımız da hər şey bizə tarixi yaşadır. Hər şey bu günləri demək olmaz ki, bu köhnədir, bunu atın getsin. Yəni bir zaman gələcək ki, biz o azad olmuş torpaqlarımızda öz muzeylərimizi açanda eksponat tapacağıq. Ona görə də mən çox xahiş edirəm ki, bu günləri tapdığınız nə varsa, Yəni döyüş bölgəsində olan əskərlərimiz gördüyünüz hər bir sənədi götürün, saxlayın. Mən yadımda da 91-ci ildə idi səf eləmirəmisə döyüş bölgəsində olanda düşmənin bir milli qəhrəmanını demək gəlmişdi bizim kənddən 2 də nə əsir qadını götürmüşdü və o geri qayıtmışdı. Və onun əvəzindən bizimkilər də onlardan bir nəfər götürmüşlər ki, onların milli qəhrəmanı idi, medalları var idi onun yaxasında. O yadımdadır, yəqin mənim bu videoma baxanlar bilirlər, Füzuli Qərarı kənd istiqamətindən o orada tutmuşdular onu. Amma o vaxt o medalı kimdəsə mənə də göstərmişdilər, mən görmüşdüm o medalı. Amma bu günə qədər o medal kimdə idi? O medalın sahibi kim idi? Bu bir tarix idi. Gərək bunların hamısını saxlayıb onun adı, familiyası vardı. Onu heç kəs götürmürdü. Aşağı bu kimə lazımdı bu adı familiyası? Amma baxın. E, Görürsünüzmü? O Ermənlərin bir pähəmanı e, var idi dırnaq arası bilirsiniz də o. E, dedilər ki onun ay nə bilim Qubad Hüseynov e, onu öldürüb belə elə amma sonra gördülə faktlar göründü ki yalandır amma nəyə görə deyirəm əgər o vaxt ki həmin ora girən o ə, dəstənin əskərləri ona məxsus olan ə, təsad bəlkə də bilmirdilər hər yetənə də baxıb ciblərini gəzib üstünü gəzib onun faktlarını götürmürlər ki amma gördüyünüz hər bir faktı mütləq onun üzünü çəkinin, fotosunu çəkinin, telefonunuz var bu saat çekin və saxlayın onu. O orijinal sənədlərini saxlayın ki, gələcəkdə bu sənədlər xalqımız üçün, millətimiz üçün bir tarixdir. Tarixi yaşatmaq üçün. Eyni zamanda da o ərazilərdə tapılmış hər bir bizim e e e bax görürsünüz ki, e mən çox e həyecanlandım. E bizim Bəhruz bəy dedi ki, demək illər sonra onların evində onun atasının aldığı piano işğal işğaldan sonra bizim əskərlər gedib bir otağa çalanda Behruz bəy o pianonu tanıdı dedi ki bu bizim pianodur. Çox qədimi bir pianoydu. Bilirsiniz bu bir tarixdi yaşandı. Gör bu piano haralara getdi, haralardan qayıtdı yenə də öz sahibinə. Ya yəni, nəyə görə deyirəm? Bu günləri bizim onsuz da məhv olmuş tariximizi yaşatmaq üçün bulaqların başındakı hər bir kitabə Yəni uçulub dağlıb deyib buldozerin qabağına verib sökmək olmaz. Meclislərin qabağında yazılmış kitabələri heç birinə istə bir dənə də divarı qalsa o sənədlər hamısı, o kitabələr, o daş kitabələr hamısı saxlanmalıdır. Çünki bunlar tarixdir. Yenə də deyirəm, bəzən xırda bir şeyin mahiyyəti bir şey olmasa da, amma onun Bizim üçün bəlkə də bunun mahiyyəti yoxdur. Amma bunun tarixinə gedib araşdıranda görürsünüz ki, bu çox mühim bir tarixə məhalikdir və bu demək ki, bu bizim tariximizdir. Biz bunu yaşatmalıyıq. Ona görə də mən çox xahiş edirəm əskərlərimizdən, ora gedən jurnalistlərimizdən gözünüzə dəyəcək hər bir öz torpaqlarımızda, işğaldan azad olmuş torpaqlarımızda gözünüzə dəyəcək hər bir sənəti, hər bir faktı onu Iı, ya fotosunu çəkin ya onu təhfil verin bir yerə ya onu bir yerdə əskərlərimiz yığsınlar bir yerdə məsələn ki bir muzeyə bir nəfər onu cəmləşdirsin muzeyə versinə axır ki bunlardan yan keçib pullar bulduz yeri qabağına verməyin bu məscidlərin qalıqlarını bu ıı, kəhrizlərin ıı, üstündə yazılmış kitabələri ıı, hər bir o qəbir daşlıq başdaşları ki var bizim qədim məsəçən 17-ci əsrdən 18-ci əsrdən köynə qəbrlərimiz. Bəzi yerlərdə görürsünüz ki, təzə qəbrləri söküblər, köynə qəbrlər qalıbdı. Mütləq, mütləq o köynə qəbrlərdə qəbir daşları saxlanmalıdır. Buna görə də mən bu çıxışımda əsas istəyirdim ki, bütün millətimə onu deyim ki, belə şeylər görəndə ə bunlar mütləq saxlayın. Baxın görürsünüz mü düşmən nə eləyir? Özündən yalandan bir şeylər düzaldır, sementdən düzalmışdı, qoyur suyun içində, saxlayır onu, qədimləşdirir, gətirir istədiyi yerdə qoyur, özünə bir tarix yaradır. Amma bizim əsl tariximiz məhv olur gözümüzün qabağında. Oldu da, yəni düşmən bizim tariximizi çox məhv elədi. Amma yenə də, yenə də nə qalıbsa, onu qorumağa borcluyuq. Buna görə də mən çox xahiş eləyirəm hər bir qazımızdan, hər bir vətəndaşımızdan, hər bir böyük döyüş bölgəsində gedən jurnalistlərdən gördüyünüz hər faktı götürün. Bir vaxt olacaq ki, o fakt sizə də lazım olacaq, bizə də lazım olacaq. Diqqətinizə görə təşəkkür eləyirəm. Allah amanında inşallah bu illəri xalqımız üçün, millətimiz üçün uğurla olsun. Əlbəttə ki, rusların ölkəyə gəlişini mən deyərdim ki, rus ordusu düzə sülh məramı ilə gəlmədi, ölkəni işğal elədi, Azərbaycanı işğal elədi, amma belə bir vaxtda millətimiz çox həm ayıq-sayıq olmalıdır, çünki ora gələcək ruslar tərəfindən ərazilərimizə yerləşdiriləcək. Ə, o insanların kimliyi ə, bilinməyincə Bizim üçün hər zaman təhlükə var. Ona görə də mən xalqımızı həmişə ayıq sayiq olmağa, tezliklə inşallah o sağlam olan ərazilərə bizim əhali köçürülməli, hərbiçilərimiz orada yerləşdirilməli, oraları çox möhkəm mühafizə etməliyik ki, nə qədər çox insanlarımız tezliklə o əraziyə getsələr, bir o qədər bizim üçün ə, biz o ərazini qoruyub saxlaya biləcəyik. Çünki Şuşa bu saat təm tək ortada qalıb Əlbəttə ki, işlə su içiklərindən sonra ora insanların köçürülməsi məncə çox təcili olmalıdır. Qadrut istiqamətində, Şuşa, Laçın, Qubadlıya sağlam olan binalara artıq insanlar köçməlidirlər. Orda bizim hərbi bazalarımız yaranmalıdır. Diqqətinizə görə təşəkkür eləyirəm. Allah amanında. İnşallah Allah sizi qorusun, Allah millətimizi qorusun. Təşəkkür eləyirəm.